Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Sabunçu rayon Zabratka səvəsində 307 nömrəli məktəbin arxasında 1,6 sod torpaq sahəsində həyət evi satışa çıxıb. Ev qeyd etdiyim kimi 1,6 sod torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Evin altı garajdır. Bura evin garajıdır. Evin kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videomuzun aşağı hissəsində qeyd olunub. Ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48 nömrəmiz ekranda da qeyd olunub. Daxil oluruq evə. Ev koridor sistemi ilə inşa olunub. Girişdə koridordan sağ tərəfdə mətbəx yerləşir. Biz daxil oluruq mətbəxə. Girişdə koridordan sol tərəfdə zal yerləşir. Bura zaldır. Zalın və mətbəxin pəncərəsi həyətə baxır. Koridordan sonda sağda yataq otağı yerləşir. Koridorun sonunda solda digər bir yataq otağı yerləşir. Və koridorun sonunda sanuzel yerləşir. Dəyərli izləyicilərimiz, bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı və bildirişləri açıq saxlamağı unutmayın. Bildirişlər açıq olduğu halda yeni elanları yüklədiyimiz zaman sizə bildiriş gələcək.